Salam əziz uşaqlar. Bugün Namazov 5-ci sinif yeni nəşrin izahını verəcəm. C nöqtəsi AB parçası üzərindədir. AC 7-dir. AC 7-dir. CB 15-dir. AB parçasının uzunluğunu soruşur. 7 üzərinə gəlirik 15. Olur 22. C və D nöqtələrin uzunluğu 32-dir. C və D. Nöqtələri AB parçası üzərində 32 cm olan AB parçası üzərindədir. Demək bizdə, baxın uşaqlar, AB parçası verilib. AB. C var, D var. CD nöqtəsi 32 cm olan ABC parçası üzərindədir. 32 cm. AC 9-dur. DB 15-dir. CD'ni soruşur. Bizdə 9 üstəgəl x üstəgəl 15 ümumi 32 cm-dir. X da bərabərdir 32. 9-dan 15-in cəmi nə verir? 24. Sağ tərəfə keçəndə çıxırıq. 8 cm. Demək, CD nə qədər oldu? 8. M'in K3 bucağının perimetri 25'dir. Perimetr 29'dur. NK 8'dir. MK 12'dir. M'ni soruşur. Uşaqlar. Bütün perimetr nə deməkdir? Bütün tərəflərin cəmi deməkdir. Onda biz buranı x götürürük. X topla 8 üstəgəl 12 bərabərdir 29'a. Demək, x topla 20 bərabərdir 29. X da bərabərdir 29'dan 20 çıxırıq. Nə etdi? 9. Demək, M'in nə qədərdir? 9 cm. Perimetri 84 olan düz bucaqlının uzunluğu 27'dir. Perimetri 84 olan düz bucaqlının uzunluğu. 9'a ait olan budur. Bu 9-12'dir. 9-12'dir. Ona görə 9'a baxaraq. Hələ 8'deyik. 8-ci tapşırığa baxırıq. Perimetri 84 olan düz bucaqlı çəkirik. Üzürlü sayın uşaqlar. Perimetri 84'dür. Düz bucaqlının uzunluğu 27 cm-dir. Eni x götürürük. 2x üstəgəl, baxın, perimetr deyəndə bütün tərəflərin cəmi deməkdir. X
üzərinə x gəlir 2x. 27 üzərinə 27 gəlirik 54 bərabərdir 84-ə. 2x bərabərdir 30-a. X nə oldu? 15. Eni nə oldu? 15. Baxaq. A, B, C, D, K. A, B, C, D kvadratı var. Yəni kvadrat deyəndə bütün tərəflərə bərabərdir. D, C, K bərabər tərəfli üçbucaqdır. Yəni bütün tərəfləri nə deməkdir? Bərabərdir. Demək bunların hər biri də bərabərdir. Üçbucağın perimetri 48-dir. Üçbucaqdan söhbət gedəndə bərabər tərəfli oldu. Deməkdir ki, 3 tərəfi də bərabərdir. 48-i 3-ə bölürük. Bərabərdir 16. Demək, burada 16-dır. Burada 16-dır. Burada 16-dır. Bütün hamısı bərabərdir. İndi bizdən nəyə soruşur? Kvadratın perimetrini tapan. Kvadratın perimetri, baxın, 4 tərəfi var. Perimetrini tapanda nə edirik? 4'ü vuruq A-ya, yəni tərəfinə. 4'ü vuruq 16-ya. Ya da 4 dənə 16-nı cəmləyəcəksiniz. 64. Keçirik 10-cu tapşırığa. A, B, C, D düzbucaqlı, C, K, D bərabər tərəfli üçbucaqdır. 10-cu tapşırığın sualı bu deməkdir. Burada ücret düzbucaqlıdır. B alan kvadratdan söhbət gedirdi. AD 16'dır. Burada 16'dır uşaqlar. CKD üçbucaq